Salam əziz izləyicilər. Bu gün biz sizinlə birlikdə İngilis dilində 6-cı sinif kitabında səhifə 28-dən sifətin qaydasını öyrənəcəyik. Bu videonu məndən Səhrə Babayeva adında bir şəxs e, istəmişdi. Ona buradan salamlar deyirəm. Ümid edirəm ki, yaxşıdır. Deməli, nə öyrənirik? Bax, burada var bizdə. Bu olacaq comparative, yəni bizdə olacaq müqayisə dərəcəsi. Supərativ olacaq bizdə nə üstünlük dərəcəsi. Demək, burada bizdə mən qaydanı lüğəfə də izah edəcəyəm. Qardan hazırda, yəni lüğəfəm hazırda çəkli idi. Dilən belə deyək də silinməyən bir marker yazdım, amma silmək istəyəndə silinmədi. İndi isə gəlin qaydamızı izah edək. Əmmiyyətlə Svet ingilis dilində amma çeyrə bölünüb müqayisə dərəcəsi və üstünlük dərəcəsi bizdə bu olacaq adi dərəcə sonra azaltma dərəcəsi, çoxaltma dərəcəsi, yəqin keçmişsiz. İngilislərdə isə bundan fərqlidir. Olacaq müqayisə dərəcəsi və üstünlük dərəcəsi. Nə edirik? Bu s qaydasını izah edirik. Yazım bura. Uşaqlar, ümumiyyətlə əziz şagirdlər, ümumiyyətlə sifət, yəni ingiliscədə sifət 2 yerə bölünür dedik üstünlük dərəcəsi və müqayisə dərəcəsi. Demək, burada biz də deyirik, əgər sözümüz ə, yəni hər hansı bir sifətimiz əgər bir və ya iki hecal sözdürsə, bu zaman biz ə, yəni ki, müqayisə dərəcəsində biz sözün arxasına sonuna ir şəkilçini əlavə edəcəyik. Əgər üstünlük dərəcəsindədirsə, bu zaman biz bura the, yəni sözün əvvəlinə z və Bir də sözün sonuna isti şəkilçəsi əlavə eləyəcək. Bu qədər alsam istəyisiz i̇şte mən bunu bir də nümunədə verim, görüm başa düşə biləcəyikmi? Gördüyünüz kimi biz burada əvvəlcə ə, üstünlük daha doğrusu müqayisə dərəcəsində. Müqayisə dərəcəsində biz sözün arxasına, yəni daha doğrusu sözün ön sonuna müqayisə dərəcəsinin sözün ə, sonuna i eş şəkilçəsi əlavə edirik. göğüne yazdım ki fərqlendirilsin. Colder. Gördünüz. Müqayisa dərəcəsi olduğu için ben burada ne alabilirdim? verirdim? Üstünlük dərəcəsində isə biz burada ala The ve ESD. The coldest. Üstünlük derecesinde the coldest. Müqayisa dərəcəsində colder. Bu kadar. Şimdi... ben ee, Bura başqa bir söz də yazacağam ki, nümunə kimi verim. Bir nümunə deyək de ki, deyək ki, toq ki big sözünü götürək. Bizdə müqayisə dərəcəsində olacaq bu biger. Üstünlük dərəcəsində isə olacaq the biggest. Gördüyünüz kimi bizdə biggest. Ola bilər xəttim yaxşı deyil, amma mən sizə bu qaydanı izah edəcəm mütləq. Bir də bizdə var 3 və daha çox, ə, daha doğrusu, məsələn bizdə oldu cold. Bir hecalı. Big o da bir hecalı. Yəqin ki, hecaya bölməyi bilirsiz. Bir də bizdə var çox hecalı sözlər. Çox hecalı sözlər də məsələn interesting boring talk interesting exciting vəs-ayra. Bu sözlər isə bizdə olacaq nə? Çox heycalı sözlər. Ə, və ya xot favorite, sevimli, interesting maraqlı, boring sıxıcı. Sonra bizdə the favorite se sevimli. Yəni bu sözlər bizdə çox heycalı olur. Yazaq bura çox heycalı. Çox heycalı. Nə? Ə e, müqayisə. Bir də yazaq üstünlük. Dərəcəsi. Bizdə çox həcalı sözlər müqayisə dərəcəsində olacaq more. Yəni sözün əvvəlinə, önünə more artıracağıq. Məsələn, mən burada interesting sözünü desəm, əgər də bilmərəm interesting -ir deyəcəm more interesting More interesting. Üstünlük dərəcəsində isə deyəcəm the most interesting. Üstünlük dərəcəsində biz 1 və 2 hecalarda dedik the coldest, EST və sözün önünə the artırıq amma üstünlük dərəcəsini deyə bilmərəm the interestingest. Deyəcəm mən bura V, Z olduğu kimi qalır, amma mən buraya deyəcəm the more e, daha doğrusu the most, more çox ədalı müqayisə dərəcəsində olur da. The most interesting. The most interesting. Çox ədalı sözlər müqayisə dərəcəsində olur more interesting, üstünlük dərəcəsində olur the most interesting. Bu qədər, əziz şagirdlər, ümid edirəm ki Videomu bəyənmisiniz, amma ə, bir də mən sizə bir söz deyəcəm. Bir de, inglislərdə belə deyək, istisna sözlər var. Yəni kökündən dəyişən sözlər var sifətə. Məsələn, biz normalda bir dediyim kimi bir və ya iki həcəli sözlərdə Mikaissə dərəcəsində sözün sonuna -er, üstünlük dərəcəsində sözün önünə the və sözün sonuna -est şəkilçisi əlavə edirik. Çox hecallarda da deyirik more interesting, sözün çox hecalı sözlərinin önünə more, üstünlük dərəcəsində the most interesting, the most və the more. Burada da dediyim kimi üstün dərəcəsində də the yerində qalır, sadəcə interestingin önünə bir most əlavə edirik most sözünün. Amma Bəzi sözlər var ki, onlar kökündən dəyişir. Yəni biz onlara -er, -est ya sözün belə deyək də, yəni çox əzəllərdə more, most, yəni biz bulara əlavə edə bilmirik. Onlar özü ilə kökündən dəyişərək sifət kimi qalır. Burda da uşaqlar, əziz şagirdlər, bizdə bunlar e, kökündən dəyişən sifətlərdir. Bu e, 6-cı səhifə İngiliscə kitabında 3-cü səhifədə var. cədvəldə deyək ki, bax burada sözlərimiz nədir? Good, better, the best. Good, better, the best. Bad, worse, the worst. Bad, worse, the worst. Much, many, ikisi birdir. More, the most. Much, many, more, the most. Little, less, the least. Little, less, the least. Bu kadar. Ümid edirəm ki, videomu bəyəndiniz. Hər birinizə uğurlar arzu edirəm. E, kanalıma abunə olmağı, videolarıma like atmağı, videolarımı sonuna qədər izləməyi və əgər istədiyiniz bir video varsa, yorumlarda qeyd edin, çəkim. Bir də bu istək videoydu. Yəni mən bunu 6-cı sinif kitabından xahiş etdiklərinə görə çəkmişəm. Amma əslında ibtidai siniflərə keçirəm. Bəlkə ola bilər ki, istək çay çox olarsa orta siniflərə də keçərəm sağ olun